Balalarımız, körpelerimiz, evladlarımız, canımızın içinde olan, ruhumuzda olan, büyüttüğümüz balalarımız elimizden gidip. Ben her zaman bunu qeyd edirəm ve indi de yadıma düştü deyirəm. Bir neçə il bundan önce büyük bir tədbir idi Xocalı ilə bağlı. Bir ana, üç oğul, bir ömür yoldaşın o qış vaxtında hətta bir neçəsin cənazəsini belə tapa bilməmişdi. Öz bətinindən ayrılan üç balasın, hətta deyir gözümün qarşısında iki oğlumu erməni başını kəsdi. Deyir ki, biz Xocalılar olaraq hər zaman qarın gəlişini sevərdik. Qar bir ağlıq, bəyazlıq gətirərdi. Amma 92-ci ildə artıq o gündən bugünə qədər qar görəndə narahat oluram, ağlayıram. Çünki o qar ağ, bəmbəyaz qana, qızıl qana bulaşmışdı, bürümüşdü. Qar gələndə övladlarım yadıma düşür. Körlüqla, zəhmətlə, zillətlə böyütdüyümü erməni gözümün qarşısında onun başın bədənindən ayırdı. Biz bunu unutmamalıyıq. Və biz bunu yaddan çıxartmamalıyıq. Hər zaman düşmənə lənət oxumalıyıq. Hər zaman bilməliyik ki, Azərbaycanımızı, millətimizi, xalqımızı, dövlətimizi, dövlətçiliyimizi sevməyən insanlar bizim düşmənimizdir. Onlar bizə dost ola bilməz.